Elə şeylər var ki, onlar olur sadəcə baxırsan. Qarışa bilmirsən olanlara olsan da yaxınsan. Gözünü çəkə bilmirsən olanlardan. Donub heykəl kimi qalırsan o anlarda. Bəs heykəllər görən olurlar mı hansısa məqamda insan? Danışardı nələri eğer insan olmaq alınsa. Nələri xatırlayır, nələri çıxara bilmir yaddan. Nələr gəlmir xoş və ya saxlayır həyatda. Soruşsaq Sabirdən və o danışsa birdən. Görəsən deyərdi mi ayılmışıq cəhalətdən? İndi zaman fərqli dəyişib insanların düşüncəsi. Belə deyildi bu millətin iki əsr öncəsi. Baxıram Sabirə, papağına göyərçinlər qonub. Danışmır bircə kəlmə belə, susub donub. Bəlkə də alınsa da dinməzdi o. Onu bu küçədə gördükləri yaman yorub. İlləri yola salıb, ötürüb nəsilləri. Zamana qalib gəlib, keçərək fəsilləri. Nələri görüb bacarsaydı, danışardı nələri. Bu qocaman şəhərin qoca heykəlləri. İlləri yola salıb, ötürüb nəsilləri. Zamana qalib gəlib, keçərək fəsilləri. Nələri görüb bacarsaydı, danışardı nələri. Bu qocaman şəhərin qoca heykəlləri. Nəsimi danışardı yəqin bizə həqiqətin gizli olmadığın bu dörd bucaqlı qutularda. Car çəkməkdə davam edərdi o insan naliliyin və cibində tiryək filanla tutulardı. Füzuli deyərdi ki, rüşvətin bu ətdə çatacağın yatsa yuxusuna da gətirə bilməzdi. Evləri sökülmüş, sakit duran o əhalini illərdi tanıyır və əmindi ki, bu millət ölməzdi. Nizami şikayətlə danışardı gənclər yazan SMS-dən. Onlar qəti qaynaqlanmırlar Leylidən ya da Geysdən. Deyərdi bu cümlələri hirslə. Bir bilsəydim kimə qalacaq irs xəmsəm. Və ya eşitsə bir canlıq musiqimizi Hacı bəy yox. Ürəyi dözərdimi, Erməniyə verərdimi haqq onda. Cavid yəqin ki, dəli olardı danışılanları eşitsəydi öz milləti haqqında. İlləri yola salıb, ötürüb nəsilləri. Zamana qalib gəlib, keçərək fəsilləri. Nələri görüb bacarsaydı, danışardı nələri. Bu qocaman şəhərin qoca heykəlləri. İlləri yola salıb, ötürüb nəsilləri. Zamana qalib gəlib, keçərək fəsilləri. Nələri görüb bacarsaydı, danışardı nələri. Bu qocaman şəhərin qoca heykəlləri. İlləri yola salıb, ötürüb nəsilləri. Zamana qalib gəlib, keçərək fəsilləri. Nələri görüb bacarsaydı, danışardı nələri. Bu qocaman şəhərin qoca heykəlləri. İlləri yola salıb, ötürüb nəsilləri. Zamana qalib gəlib, keçərək fəsilləri. Nələri görüb bacarsaydı, danışardı nələri. Bu qocaman şəhərin qoca heykəlləri. Yəqin ki, Əhməd Cavad da istərdi daima dayansın elə bir yerdə ki, görünsün bayraq. Ya da alma sildirim, bəlkə də istəməz heykəli ucaldıla birləşdirilməmiş torpaq. Neçə-neçə insanlar gedib əqidə üstə. Bizsə indi yaşayırıq, demək olar əqidəsiz. Baxış bucağım dəyişir yaşlandıqca, amma hələ də təsəvvür etmirəm Bakın Rəsulzadəsiz.